Naxçıvan şəhərində bədbəxt hadisə baş verib. Bu barədə məlumatı Mansiyet az saytı yayıb. Hadisə şahidlərindən verilən məlumata görə, Naxçıvan Mobabek rayon Nehrəm qəsəbəsi 3 saylı tam orta məktəbədə aparılan inşaat əsnasında məktəb çöküb. Nəticədə vəfat edənlərin və yaralıların olduğu bildirilir. Naxçıvan xəstəxanasının qəbul şöbəsindən APA-ya bildirilib ki, xəstəxanaya 3 nəfərin meyiti və 1 yaralı gətirilib. Yaralı şəxs reanimasiyaya yerləşdirilib. Qeyd edilib ki, ölənlər məktəbin inşaat işində çalışanlar olub.